Salam dostlar, bugün biz sizinlə yeni bir video ilə qarşınızdayım dostlar. Bu videoda Brawl Star'dakı Brawl Pass'da olan 10 dənə star hədiyyəsini açacağam dostlar. Sonra videonun axırında da biraz kupa kasacağım. Orada da bir dənə star hədiyyəsi açacağım dostlar. Gördüyünüz kimi təzə hesabdır, yəni 759 kupası var hələ. Siz videomu bəyənin, star hədiyyələrini açmağa keçək dostlar. Gördüyünüz kimi birincini açıram, açdıq. Heç nə çıxmadı. Birincidən dostlar şansımız yaxşı getmədi. Yəqin ki, hər halda buradan bir dənə sada əfsanəvi çıxardaq. Aha, bir dənə epik oldu. Əs. Oy, bakaraq şey verdi. Nədir onun adı? Kostyum verdi. Qəşəng. Dostlar, bunu aldığımız yaxşı oldu. Təzə hesabdır. Bir dənə heç olmasa kostyum olsun da. Özü də MZ verdi. MZ heç oynanmamışdı bu hesabda. Yaxşı oldu. Elə oynayanda karakterin şeyini oynayarıq. Paltarla oynayarıq. Deməli, star hədiyyəsinin o birinə keçək dostlar. Gördüyünüz kimi, aha. Bu da alınmadı dostlar. Videomu bəyənib kanala abunə olmağı unutmayın. 1000 abunə olmağımıza çox az qalıbdır dostlar. Gördüyünüz kimi bu da alınmadı. Nəsə dostlar, hər halda yəni o boyda star hədiyyəsi var. Birində sada tutuzdurarıq. Yaxşıdır amma bir dənə şey verdi. Kostyum verdi dostlar. Neçə dənə star hədiyyəmiz qaldı? 5 dənə star hədiyyəmiz qaldı dostlar. Yarısı. Axırda da bir dənə bonus kimi bir dənəsini qoyacağam dostlar. 10 yox 11 dənə olsun da. Siz də videomu bəyənin, getdik. Aha, bu da yenə rare oldu. Bu arada oyunu ingilis dilindən türk dilinə çevirməyimi. Əvvəl olanda sözləri zad oxumaq biraz çətin məsələdir. Aha, 2 dənə qaldı dostlar. 2 dənə də açaq görək nəsə bir şey çıxır. Bəlkə bu 2 dənədən. Aha. Əssəni, heç nə olmaz dostlar. Dedim bəlkə bu 2 dənədən. Aha, birinci. Axır bir dənəsindən yəqin ki, yaxşı bir şey çıxar. Super Ender oldu. Ay zibil. Hayf dostlar, heç nə olmaz olsun. İndi də star hədiyyələrini dostlar, gördüyünüz kimi kupa yolundan da kupa biraz kastım dostlar. 900 kupa oldum. Axırıncı star hədiyyəmizdir. Axırıncı star hədiyyəmiz də bu oldu dostlar. Gördüyünüz kimi dostlar, yəni bu videoda bir dənə kostyum çıxartdıq. Gördüyünüz kostyumu. Gələn videolara görüşmək ümidi ilə dostlar. Salam.